Sabah xeyir. Bu günləri sizə bir qəşəng bir e, hava gözəli idi. Mən də çox gözəl bir resept dedim deyim. Belə sadə, elə bir gözəl resept deyəcəm ki, bədəndə olan bütün orqanlar üçün, böyrəkdir, ödəddir, mədədir və ən əsası, hansı ki, şəkər xəstələri çox əziyyət çəkirlər insulinin qalxmağından ki, şəkəri sala bilmirik. Hə, onlara da çox faydası var. İnsulini aşağı salır, özdə əməli başda aşağı salır. Nədir bu? Bu arpad. Hansı ki illərləndir yadınıza düşmür ki, arpanın e, xeyri var, yoxdur. Arpanı istifadə ediyən yoxdur. Bəlkə də e, 50 yaşa çatan var, iz arpanı bəlkə də bir dəfədəsın yeməyibdi, istifadə edəlməyibdi. Hə, ona görə də xəstələr başa alıb gedir. Təbiətlərdən istifadə etmirsiniz. Aptekdə növbətdir. Növbəti növbətdə əhşətdir. Deməli, arpa bütün bədəni təmizləyə bilir, vitaminə nəzəngin eləyir, tərkibində də liflər var, bağırsaqları çox qəşəng qidalandırır. Elə istifadəsini deyim sizə, biləsiz necə istifadə eləyəcəksiz. götürün təxminən 1 litr suya bir 3 xörək qaşığı, belə bir 4 xörək qaşığı belə tökün. Qoyun qaynasın. 1.15 20 dəqiqə. İndi baxın da, qarışdırırsınız. Görəcəksiz, belə bir ikidən götürün əlinizlə. Əgər əzildisə, hə, əzilən kimi, amma əziləndən də çox gözləməyin, çünki artıq orada vitaminoji ölməyə başlayacaq. Sonra onu yoxlamaq üçün az az e, içə bilərsiniz. Şəkər xəstələri ehtiyatlı olsun, şəkəri birdən belə düşə bilər. Amma uşaqdır, böyükdür, yəni xörək qaşığı, çay qaşığı ilə günərzində az az ac qarna da verib istifadə edə bilərsiniz. Kimdə istəsə, xə şəkər xəstəsi deyilsə, biraz bal, ümumiyyətlə e, doğa bu uyğunuzu bəhməzdə qatıb istifadə edə bilərsiniz. İnanın ki, bədəndə də bilirsiniz, e, yəni immuniteti də qaldırır, tərt təmiz eləyir bədəni. Sağ olun. Və 070 758 28 kimi hansısa xəstəxanaya bağna aracılığı varsa müraciət edə bilər.